Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya ve mürselin seyyidi Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Ve elhamdülillahi yığınımızda sebep kardeşimizin övladından əqidə Allah Teala kabul eləsin. Allah salihlərdən etsin övladını. Allah Subhanahu taala övladı olmayanlara da övlad nəsib etsin. Və elhamdülillah bu əqiq elə belə hadisə deyil. Bu insan saymaqdır, insan diqqətdir. Biz görürük ki, necə dinimiz şəriət əvvəl gündən artıq bizə diqqət eləyir. Əvvəl gündən əhkamlar ayırıb balacaya aid, körpəyə aid, addı, şükür əlaməti kimi qurban kəsməkdir və bəzi əməllər. Onu göstərir ki, dinimiz necə kamildir. Yəni, burada məqsəd bir dənə heyvanın kəsilməyindən deyil, onun ətin yeməkdən deyil bir dənə. Böyük mənalar var. Şəriətdə hər bir məsələ belədir. Hər bir məsələ. Əgər Allah və Rasulü nəsə deyib, onun təbii ki, orada böyük mənalar daşıyır olar. Və ən böyük, qardaşlar, məsələlərdən də biri hansı ki, bizə vacibdir bilmək, o da bizim əqidəmizdir, bizim mənhəcimizdir. Çünki çox vaxt görürsən ki, azan adamlar səbəblərini axtaranda görür ki, mənhəci bilmirlər və s. Özünüz bilirsiniz ki, bu müməyyə söhbəti çıxanda çox qardaşlar qaldılar belə. Yəni, səbəb də nədir? Mənhəci bilmədiklərinə görə mənhəc cəhətindən yanaşmadılar. Yanaşdılar, məsələn, hörmət cəhətindən, nə bilim, tanışdı, inana bilmirlər və s. və s. və s. Və bəziləri hətta təhzir söhbətini başladılar ələ salmağa, dedilər ki, Rusça dedilər, cərxovşiklər və ya bizim dildə dedilər ki, cəhçilər. Cəhçilər peyda olur. Deyirlər, sən də cəhçisən. Yəni, elə mənada başladılar ki, biz kimə gəldi cərh eləyirik. Kimi gəldi cərh eləyirik, bu da yalandır. Bu da yalandır, cərh olunmalıdır. Kim cərhə layiqdir. Kim cərh olunmalıdır ki, kim ki düzəlmir və təhlükəli fikirlər daşıyır, düzəlmir, o cərh olunmalıdır. Başqa yol nədir ki? Başqa yol yoxdur. Yəni, adam tutaq ki, biri əgər xuruc görürsə, əgər təkfir eləyirsə, əgər cihada gizli göndərirsə, deyirsə cihad var və onun fətvasından gedirlər və belə adama nəsihət olunur, düzəlmirsə, yəni, susmaq lazımdır. Danışsan, cəhcisən, gərək susasan. Susmaq özü səbəbdir cərh olmağa adamın. Necə yəni, belə adamın barədə susmaq özü eyibdir. Ona görə, əlhamdülillah, biz kimə gəldi cərh eləmirik, kimi gəldi, birinci bizliyib deyil bu məsələlər. Sadəcə, yəni, təbii məsələləri. Biz alimlərə tabi bu məsələdə, əlhamdülillah, dəlillərə tabi. Bizim dəlil nədir? Quran, sünnə və sələfin mənhəci. Əgər buna kim müvafiqdir, gözəl, kim müxalifdir, nəsət eləyirik. Xeyri varsa, hə, xeyri yoxdursa, yalış, deyirik, məsləhət deyil bu adam. Vəssalam. Bizim sələflər ta Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtından indiyəcən belə olublar. Belə gəliblər, hələn biz mülayimik. Hələn də biz mülayimik. Çünki sələfin sözlərin həyatını oxuyanda, qövillərin oxuyanda, mövqeylərin oxuyanda, bidətçilərə qarşı, belə fikir sahiblərinə qarşı biz olan yanda çox mülayimik. Amma qaldı ki, əlhamdülillah, biz heç kəsi dəlilsiz, subutsuz çəkindirməmişik. O, həddadilərin üslubudur. Həddadilər kimə gəldi bidətçi deyirlər dərhal. Kimə gəldi olağa bidətçi görməyəni bidətçi görürlər. Hətta İbn İmam Nəvəviyə, İbn Həcər bidətçi görürlər. Baxmayaraq, əqidədə əşarilləri var idi. Lakin yenə biz olağa bidətçi demirik. Yəni, məqamlarına görə, alim olduqlarına görə. Və bu onu göstərir ki, əhlüsünlə necə rəhimlidir əslində. Əhlüsünlə mənhəci sərt deyil. Əhlüsünlər mənhəci və cəmanın mənhəci çox rəhimlidir. Özür təsəvvürün ki, hansı firqədən dinləndirirsən, bizi təkfir eləyir.
Lakin biz onları təkfir eləmirik. Yəni bunu göstərir ki, bizim mənhəc rəhmli mənhəcdir, adil mənhəcdir, səbirli mənhəcdir. Və bizdə tələşik yoxdur necə həddə adilər kimi və ya bidət əhli kimi. Və bu səbəbdə də bunu bilməyən qardaşlar allanıblar. Yəni, gah deyirlər, elə fikirləşirlər ki, biz cərhçiyik, cərhxoşkilər, hansı ki, biz cərhdən, əlhamdülillah, dəlisi suçlu uzaqıq. Və ya həmçinin mənhəci bilmədiklərinə görə gedib çoxsu qoşulurlar təkfirçilərə. Təkfirçilik də bəladır, şeytanın yoludur. Deyirlər ki, kim şirk eləyir, dərhal müşrik olur. Hələ deyil. Kim şirk və ya küfür elədir, dərhal kafir müşrik olmur. Bizə görə. Əlüsün olacaq. Xavariclərə görə ola bilsin, hə? Bizə görə yox. Çünki mütləq hüccət çatmalıdır. Bəyan olunmalıdır ona. Əhlüsünlə mənhəci budur. Lakin mənhəci bilməyənlər elə bilirlər ki, hə, belədir ki, şirk elədirsə dərhal müşrik deməlisən. Olmaz elə. Allah subhanahu taala buyurur ki, "Və mə kunnə müəzzibin hətə nəbəəsə rəsulə." Biz bir qovmə əzab etməri, hətta bəla göndərməri, hətta onlara rəsul yollamayınca, peyğəmbər yollamayınca, onlara bəyan eləyəndən sonra. Ona görə Muhammed ibn Abdülvahab rahiməhullah buyurur ki, Əhməd Bədəvinin, Abdülqadir Ceylaninin qəbrinə ibadət eləyənləri təkfir eləmirəm. Çünki ola elmi yoxdur, barədə cahidlər və onlara bəyan eləyən, öyrənən olmayıb. Təsəvvürlə, əgər Abdülqadir Ceylaninin və ya Abdülqadir Əhməd Bədəvinin, məsələn, qəbri Misirdədir, indiyəcən ziyarət olunur. Milyonlarla adam ildə. Lakin ərəbdirlər. Əgər Muhammed ibn Əbdülvahab olağa təkfir eləmirsə və təsəvvürlə ərəb olmayanlar cahilləri. Çünki bizim mənhəc hələ yoxdur ki, kim küfür elədi, dərhal təkfir eləyək, dərhal müşrik deyək, belə şey olmaz. Dərhal bidətçi deyək, yox. Biz deyə bilərik, mənhəcimizdə var, lakin hüccət çatandan sonra, bəyan olunandan sonra, o biləndən sonra ki, bu belədir, ondan sonra əgər o tutsa o yolu, ondan sonra yenə sən yox. Elimli adam, alim onu təkfir eləyir. Bax, budur qayda, qardaşlar. Ona görə mənhəci bilməməzliyi, görürsünüz, təkfirdə nə qədər asanlar oldu. Mənhəci bilməməzliyi hakimiyyədə nə qədər azmağa səbəb oldu. Mənhəci bilməməzliyi mumiyyilikdə necə də azanlar oldu. Və həmçinin başqa məsələlərdir, qardaşlar. Ona görə Quran, sünnə və nəyə dəlalət edir, mənhəci bilmək vacibdir hamımıza. Əlhamdülillah, dəlil Quran, sünnədir. Biz deyirik dəlil. Hamısında dəlil var, sadəcə əsas dəlili düzgün yönətməkdir. Onu da mənhəciz mümkün deyil. Ona görə mənhəc mühümdir. Çünki hamı Qurandan dəlil gətirir, hamı hədislərdən dəlil gətirə bilər, hamı alimlərdən sözlərindən dəlil istat gətirə bilər, misal. Amma o hələ demək deyil ki, sən düz danışsan. Hətta mənhəclə yönətməsək, mənhəclə tərəzilə ölçməsən, sən hələ demək deyil ki, düz danışsan. Ona görə ola bilər insanın sözü haqq olsun, düz desin, lakin düzgün başa düşməsin. Ona görə xəvariclər deyəndə ki, hökm Allahındır. Onun yəhkum bimə ənzəlləllahu fəuləkumul kafirun. Əli ibn Əbi Talib nə dedi? Dedi, sözləri haqqdır. Batilcəsinə başa düşüblər. Düzgün başa düşmüyüblər. Ona görə, qardaşlar, mənhəcin bilmək, öyrənmək vacibdir. Öyrənin, təkfir məsələsində əhlüsünün və cəma mövqeyi nədir? Bidətçilərlə müamilədə, bidətçilər barədə əhlüsünün və cəma mövqeyi nədir? Hakimiyyə məsələsində əhlüsünün və cəma mövqeyi nədir? Çünki bunlar bilsən, nə qədər sənə desələr də azmayacaqsan. Amma bilməsən, azmaq ehtimalı çoxardır. Çünki gəlir, məsələn, biri başlayır, ayn, ayn, yasin, vəl Qur'an il-həkim. Məsələn, qul hu allahu əhəd. O, sən də deyirsən, bu nədir? Özə ayn hərfin belə çıxanda boğazdan bəd. Hə, deyirsən, bu deyirsən, ərəbləri oxşadı, belə ərəb kimdir oxudu. Hə, və ya, məsələn, bir iki dənə hədisi ərəbcə desə, və ya desə filan kitab, filan səhifə. Allah dəcə üslublardır. Və ya filan kitabı oxumuşam.
Və ya mən hafizəm. Xarı Müslüm əzbər bilər sənədinə. Yenə, o deməkdir ki, insan haqqdır və s. qardaşlar. Ona görə, yəni buna işarə eləmək istəyirəm ki, yəni suallardan da çox görsən, ümumiyyətlə vəziyyətdən, yəni azmağa səbəb Əhlüsünnə və Cəmaət mənhəcin, kimlər ki, özlərini sayırlar Əhlüsünnə və Cəmaət, sələfi sayırlar. Sələfi mənhəci bilməməzlikdəndir. Təkfirə getmək, hakimiyyədə, mumiyyəlikdə, mumiyyəlikdə və s. və s. və s. Ona görə qardaşlar, ona görə tövsiyə budur qardaşlar. Əlhamdə Əhlüsünnə və Cəmaət mənhəcim yazılıb, kitablardadır. Nə qədər İmam Əhməd, Bərbəhari və s. və s. nə qədər alimlər var. Hamısı yazıblar, əlhamdülillah. Usulü mənhəcə əhlüsünə, usulü sünnə və s. Onlar yavaş-yavaş oxumaq lazımdır. Hətta biz oxuyuruq Muzənini, Şərhü sünnə. O da mühümdir. Baxmayaraq, balaca kitabdır. Ona demişdilər ki, səni barədə belə deyirlər. O oturub kitab yazdı. Və qabaq sələfilərə deyəndə ki, sən belə demirsən, səni barədə belə deyiblər, onlar oturub kitab yazırdılar. Demirdilər, sən kimsən mən sən? Yox, demirəcəm. Yox, filan rayon bunu desəm, filan rayon cəmatı məndən dönəcək. Demirəcəm, yox. And içəcəm ki, belə deyilmiş. Hə, nə olsun, hamısı çıxır, durur üzümə. And içəcəm ki, belə deyilmiş. Bu nədir? Oyuncaqdır. Sələf, səhv, onlara deyəndə ki, sən səhv eləmsən, ola bilsin onlar demək. Məsələn, Quranın ləfsi məxluq olması İmam Buxariyə nisbət olunmuşdu. Bax, mənə o deməmişdi onu. Hələm, sübut olunmayıb o deyib. Lakin onu barədə ayrıca kitab yazdı. İspat elədi ki, öz mövqeyin əhlüsünə cəmada mövqeyi budur. Əssalam. O budur Rabbani yol, haq yol, adil yol. Əlhamdülillə, əhlüsünə cəmanın yolu. Və bu, təbii ki, bəzi misallar idi. Allah subhanətlə bizə işin faydalarından etsin. Və Allah yenə qardaşımızın bu evladın salihlərdən etsin. Allah qəbul eləsin bu əqiqi. Allah müsəlmanlara kömək olsun. Əqulə əzəb, əstəxfirullah, əli və ləkum. Əssalamu aleykum və rahmetullah və berekatuhu.